Dördüncü test tapşırığında isə deyilir, tərkibində ancaq qrammatik şəkilçilər olan sözü göstərin. A variantında bölgümüzdən burada y əslində o çı şəkilçidir. Özündən sonra saat gəldiyi üçün ya keçib böyük sözüdür. Demək burada leksik şəkilçi var. Namərdlərin sözündə də na leksikdir. Sözün kökü mərddir. Demək burada da leksik şəkilçi var. Göz gözlə C variantında da leksik şəkilçi var. Qapaq qapaq Y variantında da leksik şəkilçi var. Qapamasan qapaq olmur. Demək qaldı D variantımız. Yarış sözün köküdür. Yarışan an qrammatik şəkilçidir. Lar qrammatik şəkilçidir. Dan da qrammatik. Demək D variantında sözün bütün şəkilçiləri qrammatik şəkilçidir. Doğru cavabımız D.